Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva dövlət və hökumət nümayəndələri yanvarın 20-sində Ümumxalq Hüzün günündə Şəhidlər Xiyabanında 20 yanvar şəhidlərinin xatirəsini yad ediblər. Qanlı yanvar hadisələrindən 30 il keçir. 1990-cı il yanvarın 20-si Azərbaycanın müasir tarixinə ən faciəli günlərdən biri, eyni zamanda xalqımızın qəhrəmanlıq səhifəsi kimi daxil olub. Milli müstəqillik, azadlıq uğrunda mübarizəsinin və yenilməz iradəsinin rəmzinə çevrilib. Təpədən dırnağa dək silahlanmış keçmiş Sovet ordusu cəza tədbirlərinə məruz qalan xalqımız azadlıq əzmini itirməmiş, əksinə, haqq səsini daha ucadan bəyan etmişdi. Düz 30 il əvvəl doğma yurdunun, xalqının azadlığını, şərəf və ləyaqətini hər şeydən uca tutan vətənpərvər Azərbaycan övladları həmin müthiş gecədə canlarından keçərək şəhidlik zirvəsini ucaldılar. Sovet qoşunlarının Azərbaycanda törətdiyi qanlı qırğından uzun illər keçməsinə baxmayaraq, xalqımız o dəhşətli günlərin ağır acısını unutmur. Öz vətəndaşlarına divan tutan Sovet imperiyasının o vaxtki rəhbər və onların Azərbaycandakı nökərlərinə dərin nifrətini bildirir. Keçmiş istəyir rəhbərliyinin Azərbaycana qarşı qərəzli ermənipərəst siyasətinə, əzəli torpaqlarımızı iddia edən Ermənistanın təcavüzkər siyasətinin açıq-aşkar dəstəklənməsinə və Respublikanın o zamanki rəhbərliyinin xəyanətkar mövqeyinə etiraz əlaməti olaraq ayağa qalxmış geniş xalq kütlələrinə qarşı Sovet ordusunun iri hərbi birləşmələrinin yeridilməsi Azərbaycanda, xüsusilə Bakıda misli görünməmiş faciəyə gətirib çıxardı. Böyük itkilərlə günahsız insanların ölümü ilə nəticələndi. Buna baxmayaraq, Azərbaycanın o vaxtki səriştəsiz kölə psixologiyalı rəhbərlərinin yenə də xalqla bir olmağa cəsarət çatmadı və onlar Sovet rəhbərliyinin ətəyindən yapışmaqda davam etdilər. Onlardan fərqli olaraq həmin vaxt Moskvada yaşayan xalqımızın dahi oğlu Heydər Əliyev özünün və ailə üzvlərinin həyatının təhlükədə olmasına baxmayaraq, faciənin ertəsi günü Azərbaycanın daimi nümayəndəliyinə gəldi, qanlı yanvar qırğınını törədənləri pisləyən kəskin bəyanatla çıxış etdi. Xalqımızın başına gətirilən müsibəti dünyaya çatdırdı. Bununla dolu öndər cəsarətini, mərdliyini, xalqının sədaqətli oğlu olduğunu bir daha sübut etdi. Məhz ümummilli lider Heydər Əliyevin bu cəsarətli addımı sayəsində dünyanın mütərəqqi qüvvələri də Azərbaycan xalqının məruz qaldığı bu dəhşətli və amansız terroru qətiyyətlə pislədi. Əlbəttə, ermənilərin fitvası ilə törədilmiş bu cinayət Azərbaycan xalqının iradəsini qıra, azadlıq eşqini söndürə bilmədi. Xalqımız qanı bahasına da olsa istəyinə, azadlıq və müstəqilliyinə qovuşdu və bu nailiyyəti heç vaxt əlindən verməyəcək. Keçmiş Sovet hərb maşınının Azərbaycanda törətdiyi qanlı qırğın mahiyyətinə görə dövlətin öz vətəndaşlarına qarşı tarixdə misli görünməmiş təcavüzü qətliamı idi. Keçmiş SSR-i və Azərbaycan SSR-i konstitusiyalarının kobudcasına pozulması, ayaqlar altına atılması idi. Həmin gün keçmiş SSR-i dövləti dinc əhalinin üstünə qoşun yeritməklə, BMT nizamnaməsinə beynəlxalq hüquq normalarına məhəl qoymamış, iştirakçısı olduğu mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktın bir sıra müddəalarını cinayətkarcasına pozmuşdu. Azərbaycanda vaxtında dərindən araşdırılmayan və lazımı qiymətini almayan faciəyə yalnız xalqımızın ümummilli lideri Heydər Əliyevin Azərbaycan rəhbərliyinə yenidən qayıdışından sonra məhz ulu öndərin təşəbbüsü ilə dövlət səviyyəsində siyasi hüquqi qiymət verildi. Azərbaycan Respublikası Prezidentinin 20 yanvar faciəsinin 4-cü il dönümünün keçirilməsi haqqında 1994-cü il 5 yanvar tarixli fərmanında Azərbaycan Respublikasının Milli Məclisinə qanlı yanvar hadisələri ilə bağlı xüsusi sessiyanın keçirilməsi məsələsinə baxmaq tövsiyə edildi. Milli Məclis 1994-cü il martın 29-unda qəbul etdiyi qərarda 20 yanvar faciəsinin günahkarları konkret qeyd olundu və bu qanlı aksiya Azərbaycanda milli azadlıq hərəkatını boğmaq, xalqın inamını iradəsini qırmaq üçün totalitar kommunist rejimi tərəfindən törədilmiş hərbi təcavüz və cinayət kimi qiymətləndirildi. 20 yanvar ümumxalq hüzün günü elan edildi. Azərbaycan xalqı hər il 20 yanvar şəhidlərinin xatirəsini dərin ehtiramla yad edir. Faciənin 30-cu il dönümü ilə əlaqədar Azərbaycanda və dünyanın müxtəlif ölkələrində silsilə anım mərasimləri, sərgilər, konfranslar keçirilir. Bu qanlı qırğın, eləcə də Azərbaycan xalqının müstəqillik əzminin sarsılmazlığı bütün dünyaya çatdırılır. Dövlətimizin başçısı dekabrın 13-də 20 yanvar faciəsinin 30-cu il dönümü haqqında sərəncam imzalayıb. 20 yanvar faciəsinin Azərbaycan xalqının müstəqillik mübarizəsində yeri və rolunun xüsusi vurğulandığı həmin sərəncamda deyilir. 1990-cı ilin 20 yanvarında Azərbaycan xalqı öz azadlığı və müstəqilliyi uğrunda çox sayda şəhid verdi. Lakin onun iradəsi sınmadı və milli ruhu sarsılmadı. Həmin qırğın zamanı ümummilli mənafilərin müdafiəsi naminə canlarından keçmiş və şəhidlik zirvəsini ucalmış vətən övladları misilsiz fədakarlıqları ilə xalqımızın qəhrəmanlıq salnaməsinə yeni parlaq səhifə yazdılar.
Azərbaycanın azadlığı uğrunda canlarından keçən şəhidlərin xatirəsi daim əziz tutulduğu kimi, onların ailə üzvləri, doğmaları da hər zaman dövlət qayğısı ilə əhatə olunub. Eləcə də 20 yanvar hadisələrində sağlamlığını itirən əlillərin sosial müdafiəsi, pensiya təminatı həmişə dövlətimizin başçısının diqqətindədir. 20 yanvar şəhidlərinin ailə üzvləri və əlillərinin sosial müdafiəsinin təmin olunması istiqamətində mütəmadi tədbirlər həyata keçirilir. Şəhid ailələrinin pensiya təminatı, mənzil şəraitinin yaxşılaşdırılması, yaşayış səviyyəsinin yüksəldilməsi ilə bağlı mükəmməl qanunvericilik bazası yaradılıb. Dövlətimizin başçısı bu istiqamətdə sərəncamlar və fərmanlar verib. Bundan başqa, əlillərin reabilitasiyası üçün respublikada yeni sağlamlıq mərkəzləri inşa olunub. Ötən il əlil və şəhid ailələrinə yeni mənzillər verilib ki, onların arasında 20 yanvar əlilləri və şəhidlərinin ailələri də var. 20 yanvar faciəsində şəhid olan şəxslərin ailələrinə prezident təqaüdü verilir. Şəhid ailələrinin əlillərin sosial təminatı ildən ilə daha da möhkəmləndirilir.